bütün varlığımla keçdiyim həyat yolumla məktəbə borçluyam, müəllimə borçluyam. Müstəqil Azərbaycanda, Azərbaycan cəmiyyətində müəllim bu gün də, gələcəkdə də ən hörmətli insan kimi qəbul edilməlidir və müəllimlik peşəsi ən yüksək qiymətə layiq olan peşədir. Mənim müəllimim dünyada əvəz olunmazımdır. Mənim müəllimim mənim üçün parlayan bir günəşdir. Mənim müəllimim sabahımın memarıdır. Mənim müəllimim mənim gələcəyimdir. Mənim müəllimim mənə arzularımı açaran sehirli qüvvədir. Mənim müəllimim mənim sabahımdır. Mənim müəllimim uğurumun səbəbkarıdır. Mənim müəllimim mənim üçün sönməyən bir ulduzdur. Mənim müəllimim qələbəmin banisidir. Əziz müəllimlərimiz bayramınız mübarək. Bayramınız mübarək.